Salam, hər birinizi xoş gördük. Bu video 9-cu siniflərə dəstək üçün çəkdiyim ikinci əsas videodur. Birinci videoda STR-ni necə qurmaq lazımdır, nələrə diqqət etmək lazımdır, onu hazırlamışam. Bu videodan əvvəlki videodur. Onu izləməmisinizsə mütləq onu izləyin, çünki orada ən vacib məqamları sizin üçün göstərmişəm. Bu videoda sizin üçün faydalı olacaqdır. Hətta bu videoda gördüyünüz şəklə uyğun ki, sizə imtahanda düşəcək apreldə və yaxud da nə vaxt imtahan verəcəksinizsə, iki hekayə quracağam. Biri çox sadə cümlələrdən olacaq, hansı ki, biraz orta tipli, biraz az bazalı uşaqlar üçün kömək olacaqdır. Yəni, biraz bal almaq üçün. Digəri isə nisbətən daha çətin olacaqdır, daha yüksək və tam bal almaq üçün olacaqdır. Yəni, çalışın ki, hər kəs hekayə qurmağa çalışsın imtahanda. Mən bacarmaram deməyin, çünki 16.7 bal, təqribi 17 bal verir. Bu da böyük bir baldır, böyük rəqəmdir. Ona görə çalışın ki, nələrsə etməyə çalışasınız. Ümid edirəm ki, bu video sizin üçün də motivasiya olar. İlk öncə, əgər kanala abunə olmamısınızsa, zəhmət olmasa abunə olmağı unutmayın. Çünki bu kanalda sadəcə sizlər üçün faydalı videolar və testlər paylaşmağa çalışıram. Özünüz də görürsünüz. Həmçində sinif yoldaşlarınızla da paylaşa bilərsiniz. Çox vaxt itirmədən başlayaq. İlk öncə, belə deyək, sizə əvvəlki videoda qeyd etdiyim kimi çalışın ki, göz yaddaşı olması üçün videoda, daha doğrusu bu şəkildə hansı sözləri istifadə edə bilərsinizsə, onları ayrıca yazın, saxlayın ki, hekayə qurmaq üçün sizə bir altyapı formalaşsın. Gəlin başlayaq. Məsələn, bu adamlara ad verək. Misal üçün, bu oğlan deməli, hədiyyə hazırlayır. Bu oğlan adı Tom olsun. Hədiyyə sözü nədir? Məsələn, present bilirsiniz, gift də ola bilər. Present yazdıq. Hazırlamaq nədir? Prepare'dir. Daha sonra nə yazmaq olar? Tutaq ki, hədiyyəni açır üçüncü şəkildə qız. Açmaq nədir? Open'dir. Açmaq. Daha sonra nə ola bilər? Qız sonunda gülümsüyür, xoşbəxt olur. Hiss etmək nədir? Feel'dir. Xoşbəxt hiss etmək də feel happy olacaqdır. Daha sonra nə yazmaq olar? Məsələn, qız hədiyyəni görəndə gülümsüyür demək olar. Sürpriz olur ona, yəni sevinir. Məsələn, surprise sözü var. Bunu yazmaq olar. Baxın, siz bunları yazdığınız zaman, yəni ingilis bazanız qismən varsa, ən azından necə bir hekayə quracağınız sizə aydın olur. Gəlin, iki hekayə qurmağa çalışaq. Birinci, sadə cümlələrdən quraq. Məsələn, birinci şəkildə görürük ki, Tom deməli hədiyyə hazırlayır. Gəlin onu buradan yazaq. Misal üçün belə bir şey yaza bilərik. Tom prepared a present. Deməli, he gave it to Anna. Məsələn, sondakı hədiyyə nədir? Skate'dir. Hətta bunu yuxarı yazmadıq, az öncə unutduq. Məsələn, yazaq ki, it was skate. Baxın, bir daha sizin üçün deyirəm ki, çalışın ki, ən azından bir hekayə qurmağa çalışın. Bununla hekayəmizi bitirək. Yəni, birinci hissəni bitirək deyim. Çünki ən azından yüksək bal almasanız belə, siz bu formada kiçik şablon cümlə kimi görünsə belə, sadə cümlə kimi görünsə belə, bu sizə bal verir. Yəni, buranı boş buraxmaqdansa, bu hekayəyə vaxt ayırmamaqdansa, imtahana müəyyən vaxtınız varsa, ən azından sadə cümlələrdən bu şəkildə yazsanız, müəyyən qədər, bəlkə yarı bal, bəlkə yarı baldan biraz az yuxarı, müəyyən qədər bal ala bilərsiniz. Çalışın ki, ən azından sadə cümlələrlə belə olsa, belə deyim, hekayə qura biləsiniz. İndi keçək biraz daha çətinləşdirilmiş formaya, biraz mürəkkəb cümlə qurmağa çalışaq. Başdan yazaq. Yazaq ki, məsələn, ötən bazar Annanın ad günü idi. Başdan yazaq. It was Anna's birthday. Last Sunday. Planşetdə yazdığım üçün xəttim biraz oxunmaz ola bilər. Sonda sizin üçün oxuyacağım. Ümid edirəm ki, çətinlik çəkməzsiniz. Məsələn, her brother, onun qardaşı. Tom prepared a present for
her. Onun üçün hədiyyə hazırladı. In the afternoon yazaq bura. Tom gave present to her sister. When she opened present veya bura gift yazmaq olur. She was surprised and felt happy. Videonun 3-cü hissəsində istəsəniz şərh bölməsinə yazsanız, yenə ardını gətirməyə çalışacağam. Baxın əziz şagirdlər, abituriyentlər daha doğrusu, bu formada bir şey yazmaq olar. İndi xətt yaxşı olmadığı üçün bunu sizin üçün oxuyum. It was Anna's birthday last Sunday. Her brother Tom prepared a present for her. In the afternoon, Tom gave present to her sister. When she opened present, she was surprised and felt happy. Baxın, bu formada da bir şeylər yazmaq olar. Çalışın ki, öncə sözləri yuxarıda belə deyim qeyd edəsiniz və ən azından çox bir şey bilmirsinizsə belə, bazanız yəni biraz zəifdirsə, orta tiplidirsə, çalışın müəyyən sadə cümlələrdən belə fikrinizi ifadə etməyə çalışasınız. Çünki imtahanda bir balın belə önəmi olur. Ümid edirəm ki, faydalı olar. Bundan qabaqki videoda dediyim kimi mütləq izləyin. Çünki orada hekayə qurmaq üçün nələrə diqqət etmək lazımdır. Nə etsəniz balınız kəsilir, yəni necə etsəniz daha yaxşı olar. O kimi vacib məqamlara toxunmuşam. Ümid edirəm ki, sizin üçün faydalı olar. Hər birinizə bol-bol uğurlar olsun. Ümid edirəm ki, hər şey yaxşı olar. Kanala abunə olub sinif yoldaşlarınızla paylaşmağı unutmayın. Özünüzə yaxşı baxın.